Bu günləri burada paylaşırıq inşallah Azərbaycanın igid oğlanları, ermənilərin gezib kimi törətdiyi əməlləri bütün dünyaya, yəni azından bütün dünyanın iştirakçıları Ərbəyində olacaqlar. Hər bir dünyanın, ölkənin hər bir yerindən, Yaponiyadan, Kitaydan, bütün Almaniyadan, hər bir yanından, dünyanın hər bir yerindən olacaq. Biz bildiririk ki, yəni ermənilərin törətdiyi hadisə əsasən Yezdin törətdiyi hadisədir. İmam Hüseyn ağayın başına açdığı faciəni ermənilər Azərbaycanın yəni yaşayış məntəqələrinə soxulub, babələnsinə körpə uşaqların başına açdıqları faciələrdir. Körpə uşaqların başını kəsmək, güllələmək, onları yandırmaqdır. Biz də bunu istəyirik dünyaya tanıtdıraq, bildirək. Allah ermənilərə də lənət eləsin, Yezdə də lənət eləsin. Dede yok.